İrəvanı indiki duruma salan 21 illik sirrdən danışacağıq. Bir çoxlarını maraqlandıran və bu vaxta qədər gizli qalan sirlər açılacaq. Əvvəlcə kanalımıza abunə olun və videonu da sona qədər izləyin. İzləyincə bu vaxta qədər olub bitənlərin hər birindən xəbərdar olasınız. Qarabağda Azərbaycan ordusunun uğurlu əlçüsüzüm əməliyyatları fonunda 27 oktyabr tarixi diqqəti cəlb eləyir. Təcə vətənin müharibəsinin bir ayının tamam olması yox, həm də 1999-cu il Ermənistan parlamentindəki teraktə görə Azərbaycan və Ermənistan cəmi bir dəfə konfliktin sülh yolu ilə həllinə tam yaxın olub. Bunasa Azərbaycan yox, məhz Ermənistan, onu dəstəkləyənlər və Ermənistanda baş verənlər mane olub. Beləliklə Axaraz 21 il əvvəl Ermənistan və Azərbaycanın Qarabağda sülh bağlamasına mane olan hadisəni Yenidən oxucuların diqqətinə çatdırır. 21 il əvvəl 27 oktyabr 1999-cu ildə Ermənistan parlamenti Nairi Unanyanın rəhbərlik etdiyi bir qrup terrorçunun hücumuna məruz qalıb. Hücum nəticəsində parlamentin spikeri Karen Dəmirçiyan, baş nazir Vazgen Sərqisyan, vitse spikerlər Yuri Baxşyan və Rubon Miroyan Operativ məsələlər üzrə Nazer Leonard Petrosyan, deputatlar Armenak Armenakyan, Genrik Abramyan və Mikayel Kotanyan qətli edirildi. Maraqlıdır ki, ölkənin əsas siyasət elitasının bir günün içərisində qətli edirilməsinin sirri hələ də açılmayıb. Parlamentə edilən hücum Qarabağ danışıqlarını məhv eləmək üçün idi. Belə ki, bu hücumdan 5 ay əvvəl 1999-cu ilin aprelində Ermənistanla Azərbaycan arasında danışıqlar prosesinin yeni mərhələsi başlamışdı. Minsk qrupunun həmsədrlərinin vasitəçiliyi ilə o vaxt Ermənistan prezidenti Robert Koçeryan və Azərbaycan prezidenti Heydər Əliyev beynəlxalq toplantılarda bir-araya gəldi. İlk görüş isə Amerika Birləşmiş Ştatlarında aprelin 24-də NATO-nun 50 illik yubileyinə əlaqədar təşkil edilən sammitdə baş tutdu. Görüşün əsas təşkilatçısı Amerika Birləşmiş Ştatları dövlət katibi Madeleine Albright idi. Görüş ərəfəsində və sonrasında qərb mediasında Amerikalı analitik Paul Goblun Qarabağla bağlı sülh planı aktiv şəkildə təbliğ olunmağa başladı. Bu plana əsasən Azərbaycanın ərazi bütövlüyü təmin edilir, Qarabağa status verilir, Qarabağı Ermənistanla birləşdirən Laçın dəhlizindən İranın istifadəsinə şərait yaradılar. Ərazindəsə Naxtsivanla quru yolunu təmin edəcək mehri dəhlizi Azərbaycanın ixtiyarına keçirdi. Qobul planı İrəvanda çoxlarını qan eləmirdi. Burada xüsusi aktivliyi isə Rusiyanın geniş əlaqələri olan qüvvələr göstərirdilər. Bütün bunlara rəğmən tərəflər Qobul planı ətrafında danışıqları davam etdirmə qərarı verdi. Yeni görüşlər başladı. 1999-cu il iyulun 16-sında İsviçrənin Cenevrə şəhərindəki Jato qəsrində Azərbaycan və Ermənistan prezidentləri arasında növbəti görüş keçirildi. Prezidentlərin formatında növbəti görüş 1999-cu il avqustun 22-sində yenidən Cenevrədə baş tutdu. Bu görüşdən sonra Qərb mediyası bir sıra xarici və yerli mənbələrə istinadən böyük razılaşmanın əldə olunduğunu yazdı. Cenevrə danışıqlarından sonrasa həm İrvan, həm də Bakı ilə əldə olunan razılaşmaları sonuncu dəfə dəqiqləşdirməkdən ötürü Amerika Birləşmiş Ştatları Dövlət Katibinin müavini Stroyev Telbot oktyobrun 26-sında Böyükyə gəldi. Onun səfəri İrvandan başladı. Sonradan Bakıya gələn Telbot danışıqları başa vurduqdan sonra Amerikaya uçdu. Elə bu məqamda Ermənistanın parlamentinə Yunaniyanın rəhbərliyi ilə dəstə daxil oldu qısa zaman intervalı daxilində ölkənin əsas siyasi elitası qətledilirdi. Maraqlı məqam odur ki, parlamentə daxil olarkən unanlayan baş nazir Vazgen Sərqisyana yaxınlaşaraq bu hücumun sənin övladlarının gələcəyi üçün eliyirik demişdi. Parlament terroru sonradan həm Qarabağ danışıqlarını, həm də bu istiqamətdə əsas plan olan Qoblu planının icrasını dayandırdı. Tərəfləri yenidən başladığı nöqtəyə geri qayıtmalı oldular hücumun arxasında bəs kim dayanırdı? Əslində Ermənistan parlamentinə hücumla bağlı bir sıra versiyalar var. Qarabağ ətrafında sül o zaman xüsusilə Rusiya üçün sərfəli deyildi. SSSR-nin dağılmasından sonra zəyifləməyə başlasa da Moskva öz ambisiyalarından və təzir zonalarından əl çəkməmişdi. Qarabağ kimi konfliktin qalması həm Azərbaycan, həm də Ermənistanın Moskvadan daima əyətbarlı şəkildə asılı vəziyyətə düşməsi üçün Kremlər sərf eləyirdi. 1999-cu ildə Azərbaycanın prezidentinin müşaviri kimi çalışan Vəfa Quluzadə İllər sonra Xaraza verdiyi açıqlamada bu terror aktının törədilməsinə səbəb kimi Moskvanın İrəvanı tam nəzarəti altına almaq olduğunu bildirmişdi. Quluzadə bu terror nəticəsində öldürülən Sərqisyan və Dəmirçiyanın əslində Ermənistanı Rusiya asıllığından çıxarmaq istədiklərini söyləmişdi. Əgər iş Azərbaycanla Ermənistana qalsaydı, biz burada həqiqətən böyük nailiyyətlər əldə etmişdik. Məsələn, 1999-cu ildə Heydər Əliyevlə Köçəryanın arasında danışıqlar oldu. Bu danışıqların pərdə arxasında Ermənistanın güclü şəxsiyyətləri Vazgen Sargsyan, Karen Dəmirciyan da iştirak etmişdi. Biz ora zərlığa gəlmişdik ki, Rusiyadan soruşmadan bu sülhü əldə edəyək, müqaviləni İstanbul sammitində imzalayacağıq. Öz də onlar bizə zəmanət vermişdilər ki, biz bütün qoşunları bir əmr ilə eyni anda bütün 7 işğal olunmuş rayonlan çəkirik. Heç bir müşahidəçi və sülh məramlı qoşun ora yeridilməməli idi. Ermənilər bizim sözümüzə inanıb bura sülh məramlı qoşun yeridilməməsinə razılıq vermişdilər. Yəni biz bir-birimizə inanırdıq. Qarabağ məsələsi isə başqaydı. Biz ermənilərə Qarabağda güzəştə gedirdik və ən yüksək müxtariyyət verirdik. Sül 1999-cu ildə əldə olunacaqdı. Parlamentdə Ermənistanın 2 ən güclü şəxsiyyəti, özləri də Rusiyanın adamları olan Karen Demirciyanla Vazgen Sərqisyan güllələndi. Onları güllələməklə Moskva Ermənistanın sülh məsələsində mövqeyinə zərbə vurdu. Çünki onlar olanda Ermənistan müstəqil siyasət yuritməyi bacarırdı, yəni müstəqil qərar verə bilərdi. Vazgen Sərqisyan, Karen Demirciyan və Ermənistan prezidenti buna imza qoyanda Etibar eləyə bilirdilər ki, Moskva bununla hesablaşacaq. Gülləbaran olandan sonra Ermənlərin sülhə inamı sındı. Ermənlilər başa düşdülər ki, onlar Moskvadan ayrı müstəqil sürətdə addım ata bilməzlər. Digər önəmli məqamsa, bu teraqta Hunanyanın istifadə olunması idi. Hunanyan Daşnaktsutyun partiyasının nümayəndəsi idi. Bu partiya yarandığı gündən bu yana Uzun illər Rusiya üçün çalışmış, onun maraqlarının gerçəkləşməsinə xidmət eləmişdi. Ən maraqlı məqam da 2019-cu ildə mənim addımım bloquna yaxın olan bir sıra şəxslərin Yunaniyanın Rusiya casusu olması ideyasını irəli sürməsidir. Doğrudur, hökumətə yaxın olan bəzi mənbələr Ermənistanın 1999-cu il terroru ilə bağlı araşdırmalara başlayacağı xəbərlərini yaysa da, Paşinyan buna getməkdən imtina eləyib. Albuç Nikol Pashinyan hakimiyyətə gəlməzdən bir il öncə 2017-ci ildə parlamentdə etdiyi çıxışı zamanı Ser Serksyanı birbaşa hədəf göstərərək onu parlamentin gülləbaran edilməsində günahlandırmış və demişdi. Xatırlatmaq istəyirəm ki, 27 oktyabr 1999-cu ildə Ser Serksyan milli təhlükəsizlik xidmətinin rəhbəri vəzifəsinə daşıyırdı və başlıc üzəv vəzifələri sırasına baş nazir, spiker və deputatların mühafizəsi daxil idi. Bu vəzifədə olduğu müddət ərzində Ermənistanda çox sayda rəsmi şəxs öldürüldü. Sonradan bəlli oldu ki, hüquq mühafizə orqanları terrorda hazırlıq haqqında məlumata sahib idi və milli təhlükəsizlik xidməti bununla bağlı heç bir iş görməmişdi. Serzarkisyanın əlində bıçaqları qaldığı müddət ərzində bu terror tam şəkildə araşdırılmayacaq. Ermənistan parlamentindəki terror aktının digər önəmli tərəfi isə Ermənistan ermənilərinin öz ölkələrində hakimiyyət itirməsi oldu. Bu terrordan öncə Qarabağ klanının hakimiyyət orqanlarına gizli sızması prosesi artıq tam açıq halaldı. Qarabağdan olan Köçəryanın başçılığı ilə başladılan prosesə Moskva da böyük dəstək verdi. Bu dəstək isə 2018-ci ilə qədər davam elədi. Sarkisyanın qardaşı etiraf eləyir Doğrudur, Teraktın arxasında hələ də kimin dayandığı dəqiq bilinmir. Bununla bağlı uzun illər ərzində ölkə mətbuatı dəfələrlə faktlar ortaya çıxarsa da, buna nə hüquq mühafizə orqanları, nə də hökumət dairələri diqqət yetirib. Bu faktlardan biri isə Aykakan Jamanah qəzeti tərəfindən gündəmə gətirilib. Beləcə qəzet məssər Sarkisyanın qardaşı Saçik Sarkisyanın Moskvada məşhur kriminal avtoritet Tevoskin qohumunun dəfn mərasimində Onlarla insanın yanında bu terroru hökumətin törətdiyini bildirir. O deyir: "Biz parlamentdə o qədər insanı hakimiyyəti kiməsə verməkdən ötürü yerə sərmədik." Lakin Saşikin bu açıqlamasına heç kim reaksiya vermir. Əvəzindəsə Sej onu ölkədən kənara Amerika Birləşmiş Ştatlarına göndərir. Müəyyən müddət sonrasa Saşik özü bu iddianı təqdim edir. Əslində teraktdan bağlı araşdırmalar heç bir nəticə vermədiyi üçün istintaq 2002-ci illə dayandırılıb. Parlament teraktından sonra onu həyata keçirənlərin və bu hadisənin şahidlərinin taleyi ilə bağlı da maraqlı məqamlar var. İndiyə qədər terakt iştirakçılarının çoxu müxtəlif yollarla müəmmalı şəkildə ortadan qaldırılıb. Teraktın iştirakçılarından olan Edvard Qriqoriyan gözlənilmədən ürək çatışmazlığından ölüb. Norayer Yejazaryansa 2000-ci ildə qaldığı kamerada Cərayan vurması nəticəsində o dünyaya girib. Başqa bir terrorçu Vram Qaltsiyan 2004-cü ildə kamerada intihar eləyib. Qaltsiyanın ölümündən bir neçə gün sonrasa teraktla əlaqədar həbs edilən, amma sonra azadlığa buraxılan millət vəkili Muşekmovsisyan aparan İrəvan dəmir yolunda yol qəzasına düşərək ölüb. 2004-cü ildə daha bir qəza Amerika Birləşmiş Ştatlarında baş verib. Bu dəfə çiq qəzada parlamentin keçmiş dibacı olan və teraktda şahid kimi dindirilən Roza Ovanisyan həyatını itirib. Yenə eyni ildə parlamentin binasında parlamentin pasport şöbəsinin əməkdaşı Asmik Abramyan özünü asıb. Abramyan da Ovanisyan kimi teraktda əsas şahidlərdən sayılırdı. 2010-cu ilin mayında yenidən Nubaraşin həbsxanasında Daha bir ölüm halı qeydə alınıb. Terrorçılıq törədənlərdən biri 14 il həbs cəzasına məhkum olunan Hamlet Stepaniyanın cəsədi öz yatağında şikarlanıb. İki il sonra azadlığa çıxacaq şəxsin ölümü suallar doğurub. 2014-cü ildə terrorun daha bir əsas şahidi Amerika Birləşmiş Ştatlarından naməlum şəkildə ölüb. Bu şəxsin Nairi Unanyanın keçmiş dostu, Ermənistan Dövlət Televiziyasının keçmiş müxbiri Teqran Nəzeryan olduğu bildirilib. İddialara görəmsə nəzər yən 27 oktyabrdan əvvəl və sonra Yunanlarla əlaqəd olub. Eridoteraqdan sonrakı köçəriyan Yunan görüşündə iştirak edib. Maraqlıdır ki, Qriqoriyanın ölümü 27 oktyabrın 15 illiyindən az öncə Terakla bağlı faktlar açıqlayacağını elan etməsindən sonra baş verib. Hələ də bilinmir ki, Qriqoriyan hansı faktları açmaq istəyirdi. Putin artıq Ermənistanın iqtisadi-siyasi gələcəyini məhv etdiyiqdə çoxsaylı açıqlamalar səsləndirilib, ancaq 2020-ci ilin 27 sentyabrında başlayan Azərbaycanın vətən müharibəsi sübut elədi ki, Putin artıq həm də Ermənistanın hərbi gələcəyini də məhv eləyib, artıq bütün işğal planları məhvə məhkumdur.